Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, dəyərli futbol sevərlər. Baku TV-nin efirində Avropa Çempionatına həsr olunan xüsusi buraxılışımız efirdədir. Almaniyanın yaşıl meydanlarında keçirilən qitə çempionatında artıq mübarizə tədricən sona yaxınlaşır. Ötən gün keçirilən oyunlarda biz yarım finalın növbəti iştirakçılarını gördük, öyrəndik və həqiqətən də çox maraqlı qarşılaşmalar oldu. Biz bugün bu oyunlar barədə ətraflı danışacağıq. Əlbəttə, əsas diqqətimiz Niderland-Türkiyə oyununa yönələcək. Bu qarşılaşmada təəssüf ki, ay ulduzlular 1-2 hesabı ilə uduzdular, hərçənd ki, maçda hesabı açmışdılar, amma sərfəli nəticəni qoruyub saxlaya bilmədilər. Digər görüşdə isə İngiltərə və İsveçrə yığmaları yarım finalın iştirakçısını penaltilər seriyasında müəyyənləşdirdi və burada da Britaniyalılar zərbələrində daha dəqiq oldular. Studiyamızın qonağını sizlərə təqdim edirəm. Tanınmış idman jurnalisti Elçin Cəfərov bugün bizimlədir. Elçin bəy, xoş gəlmişsiniz. Xoş gördük. Mən də Baku TV izləyicilərini salamlayıram. Çox təəssüflər olsun ki, bir aylıq bu futbol bayramı artıq sona çatmaq üzrədir. Maraqlı mübarizələr izlədik. İnşallah qarşıdakı dəqiqələrdə bu barədə danışacağıq. Bəli, əziz tamaşaçılar, həqiqətən də çox maraqlı oyunlar gördük 4-də 1 final mərhələsində. Düzdür, istər Fransa, istərsə də İngiltərə yığmaları öz oyunlarına görə bir qədər tənqid olunurlar. Amma bununla belə yenə də çox maraqlı yarışın keçdiyini düşünürəm və ötən gün də belə oldu. İngiltərə-İsveçrə qarşılaşması barədə əvvəlcə sizə məlumat verim. Ötən gün birinci oyunda məhz bu qarşılaşma idi. Qarşılaşmada hesabı İsveçrəlilər açdılar. Bril Embolonun qolu sayəsində mərkəzi Avropalılar hesabda irəli keçmişdilər. Amma cəmi 5 dəqiqə sonra 80-ci dəqiqədə İngiltərə yığması tarazlığı bərpa etdi. Bukayo Saka'nın topu sayəsində hesab bərabərləşdi. Əsas vaxt 1-1 hesabı ilə bitdi. Əlavə vaxta tərəflər fərqlənə bilmədilər. 11 metrli zərbələr seriyasında isə İngiltərə yığması 5-3 hesablı qələbə qazandı. Bu uğurda təbii ki, Jordan Pickford'un əməyini qeyd etmək lazımdır. Elə ilk zərbədə Manuel Akanji'nin zərbəsini dəf etdi və yekunda İngilislər mərhələ atladılar. Söhbətimizə düşünürəm ki, Elçin bəy, Niderland-Türkiyə qarşılaşması ilə başlamaq lazımdır. Hər halda futbol sevərlərə də daha maraqlıdır ki, nə üçün bu yığma komanda, nə üçün ay ulduzlular Niderland seçməsi ilə qarşılaşmadan qalib ayrılmadılar. Hərçənd ki, ilk hissədə Türkiyə yığması çox yaxşı təsir bağışlayırdı. Elə fasiliyə də 1-0 hesabı ilə irəlidə yollanmışdı. Vincenzo Montella'nın yetirmələri, Samet Akaydının dəqiq zərbəsi sayəsində onlar üstünlüyü əldə etmişdilər. Arda Gülərin qapı qarşısına asmasından sonra Akaydın hesabı açmışdı, amma fasilədən sonra baş məşqçi Ronald Koeman'ın əvəz etmələri özünü doğrultdu. Çox gözəl oyunu təhlil etdi Niderlandlı mütəxəssis və Stefan De Vrij əvvəlcə tarazlığı bərpa etdi. Bir qədər sonra isə avtogol oldu. Orada Cody Gakpo'nun da müdaxiləsi var idi. Qısası, 2-1 hesablı qələbə qazandı Niderland yığması və adını yarım finala yazdırdı. İngiltərə seçməsi ilə qarşılaşacaq və çox düşünürəm ki, maraqlı yarım final oyunu bizi gözləyir. Türkiyə futbolunu yaxından izləyən bir mütəxəssis kimi Elçin bəy istərdim ki, ətraflı şəkildə bu yığmanın nəinki Niderlandla oyunda, bütövlükdə Avro 2024-də çıxışını dəyərləndirəsiniz. Oyundan oyuna keçə bilərsiniz, istər qrup mərhələsindən danışın, istərsə də 4-də 1 final mərhələsindən oyunundan. Nə baş verdi ki? Bəli, nə baş verdi ki, bu yığma Niderlandla oyunda üstünlüyü əldən verdi və yekunda təəssüf ki, yarışla vidalaşdı. Ümumiyyətlə, Vincenzo Montella'nın baş məhci təyinatından sonra birisi ki, yəni çox çətin bir dönəmi arxada qoydu Türkiyə yığması. Yəni, Xorvatiya ilə çətin qrup mərhələsində təsnifat mərhələsini qeyd etmək istəyirəm. Yəni, Xorvatiya səfərdə 1-0 hesabı ilə qalib gəldi. Artıq o maçdakı oyun planı strategiyadan biz artıq belə bir qənaətə gəlmişdik ki, yəni o vaxtki verilişlərimizdə də bu barədə çox danışırdıq. Yəni, 4-6-0, yəni taktiki plan bu formada olacaq. Hücumsuz oyun planına üstünlük verəcək, daha çox hərəkətli oynar, cinahlara ötürmələrlə fərqli bir oyun anlayışı yəni, meydana çıxacağını düşünürdük ki, yəni bunun ondan sonraki maçlarda da şahid olduq. Yoldaşlıq görüşləri müəyyən bir mənada biraz çətin keçdi. Təbii ki, heyətin əsas üzvlərindən bir çoxu yox idi. Bəzi oyunçuları sınadı. Gəldik qrup mərhələsinə. Qrup mərhələsində təbii ki, bu barədə yəni dəfələrlə mən danışmışdım və xüsusilə qeyd edirdim ki, Türkiyə adına bu turnirdə hər oyunun öz fərqli strategiyası, planı olmalı idi.
Gürcüstanla oyuna yenə də ənənəvi oyun planı ilə başladı. Təbii ki, orada bir hücumçunun, yəni mərkəz hücumçusunun, klassik bir hücumçunun yoxluğu əməlli başlı hiss edilirdi. Barış Alperlə hücum xəttində, yəni tək hücumçu sistemi ilə oynamaq çox çətin olardı. Çünki Barışı daha çox biz cinah oyunlarında komandaya verdiyi faydalı iş əmsalı daha yüksək olurdu. Arda Gülərlə bağlı müəyyən bir etirazlar yarandı. Bəzi məşqdə onu göndərdi, isinmə hərəkətlərinə və s. fiziki hazırlığa göndərdi. Yəni, Portuqaliya ilə oyunda oynatmadı. Yəni, bilirik ki, Türkiyə futbol ictimaiyyəti, Türkiyə mediası da bu məsələdə müəyyən belə çətin duruma düşəndə komanda artıq başlayıla birbaşa yüklənirlər baş məhsiyyə. Montella çox ciddi tənqid hədəflərinə tuş gəldi. Amma qeyd etdiyimiz bir məsələ vardı. Yəni, Türkiyə yığması oyundan oyuna artıracaqdı. Yəni, artıq Çexiya oyununda düzdür. Yəni, Çexlərin üstünlüyü şəraitində keçən bir qrup mərhələsində maç olsa da, xüsusilə sonlara doğru. Amma orada da nəsə müəyyən bir işartılar hiss edilirdi ki, yəni, əsas məsələ burada mərkəzi, xüsusilə ikinci fazanı daha belə yüklənməklə daha coşqulu şəkildə saxlamaq lazım idi ki, çünki rəqibə göstərilən təzyiq müqabilində Türkiyənin orada top qazanma şansı kifayət qədər yüksəkdi. Bu qarşılaşmada bunu hiss etdik və gəldik növbəti mərhələ Avstriya seçməsi ilə. Artıq bütün oyun planı, strategiya o maçda da özünü açıq şəkildə göstərdi. Düzdür, oyunçu seçimləri üzərindən müəyyən tənqidlər yenə də var. Bundan sonra da olacaq, amma əsas məsələ nə idi ki, görünən odur ki, rəqiblərin oyununu xüsusilə Avstriyanın, Niderlandın qarşılaşmalarını çox yaxşı şəkildə izləyib, analizləri çox buna uyğun qurmuşdu. Yəni, mərkəzdə rəqibə baskı, orta sahəni çox güclü saxlamaq və üçlü mərkəz müdafiəsi sistemi ilə, bu beşli də deyilir, daha çox mərkəzi çox sərt formada rəqibə müqavimət göstərməklə, cinahlara ötürmələrlə və müdafiə arxasına atılan ötürmələrlə rəqib qarşısında təhlükəli epizodlar yaratmaq taktikası seçmişdi. Bunu Avstriya ilə oyunda etdi ilk hissədə. İkinci hissədə tam bu Niderland maçının bir eyni senarisi bəli yaşandı. Avstriya ilə oyunda təbii ki, qapçı ön plana çıxdı, Avstriyalı oyunçuların qeyri dəqiqliyi burada da, yəni öz sözünü dedi, açıq danışaq. Bəli. Amma bu oyun anlayışı ilə Niderland maçına çıxacağını da düşünürdük ki, belə də oldu. Mən şəxsən ilk hissədə Türkiyənin bu cür taktiki sxemə üstünlük verəcəyini mərkəzdə o baskı ilə, amma bir önəmli məsələ var ki, İsmail Yüksəyin olmamağı, Türkiyənin yarım müdafiədə rəqibi qarşılama, qara işlərin görülməsi o meydanda və qazanılan topları tez bir zamanda hücuma çıxarmaq və bilirsən ki, hücumların aksiyalarında, hücumları təşkil edəndə qazandığın toplarda, yəni 3 saniyə, hətta 4 saniyənin də öz hökmü var. Təbii. Yəni çünki yəni o hücum epizodlarını, gol epizodlarını yaratmaq baxımından İsmail Yüksəyin olmamağı komandanın Niderlandla oyunda mərkəzində hansı formada təsir göstərəcəyi hər birimizə maraqlı idi. Mən həmişə deyirəm və bir çoxları tərəfindən də maraqlı qarşıdan İsmail Yüksək 1.5-lik oynayır. Yəni, təkcə 1.5 nəfərlik oynayır. Çünki onun yarı müdafiədəki gücü həm Hakan Çalhanoğlunun, bundan əvvəlki oyunda Orkun Kökçünün daha fərqli çıxış etməyinə səbəb olur. Arda Gülər də onda daha rahat oynayır. Niderlandla oyunda Arda Gülərə də sərbəstlik verdi. Təbii ki, Arda Gülər son 30 metrdə qalsa faydalı iş əmsalı daha yüksək olardı. Amma məcbur olub bəzi məqamlarda müdafiəyə gələrək top alıb oyuna daxil etməyə də səy göstərdi. Yəni, bütün bu baskı ilə Niderlandın ümumiyyətlə oyun qurmağına imkan vermədilər. Mərkəzdə o coşqulu qarşılama, qazanılan topu cinahlara yayma və bəzi məqamlarda məsafəni uzun tutmaq üçün diaqonal ötürmələri də üstünlük verməklə bir vaxt qazanma kimi də bir taktika seçilmişdi ki, bunu çox yaxşı həyata keçirdilər və bəlkə də gözlənilmədən bir hücumun yekununda, yəni baş zərbə ilə Samet Akaydın hesabı açdı. Arda sağ ayaqla topu qabaqlar üstə göndərdi. Adətən solunun, yəni danışdırırdı necə deyərlər dırnaq içərisində. Bu dəfə sağ ayağından çox gözəl ötürmə verdi və bu onu göstərir ki, yəni bu stoperlərin standart vəziyyətlərdə, yəni rəqib qapısı qarşısında çoxalmasının da bu taktiki göstəricisidir. Yəni bu digər epizodlarda da şahid olduq ki, yəni Samet Akaydın, Kan Ayhan və
mərkəzdə yer alan Abdülkərim Bardaxçı. Yəni bunlar da hücumlara tez-tez qoşulurdular. Fasilədə mən yəni məni Montella məni olduğu kimi bir çoxlarımızı yanıltdı. Yəni mən düşünürdüm ki, ən azı 70-ci dəqiqəyə kimi bu oyun planını, yəni ilk hissədəkini davam etdirə. Çünki rəqibə meydançanın özünə aid olan hissəsində təzyiq göstərdikdə onların da hücumlarının təşkil edilməsi, fazalar arası məsafədə boşluqların yaranması, yəni ləngimələr yəni çox hiss olunurdu və Niderland adına çox önəmli oyunçu Dumfriesin xüsusilə sağ cinahdan oynayarkən, yəni onun hücumlara qoşulmağı ilə hücum fazasında komandaya verdiyi faydalı iş əmsalının ən yüksək səviyyədə olduğunu bir sıra qarşılaşmalarda izləmişdik ki, bunu fərdi ilə Kənan Yıldız o baskı ilə onun çox çıxmağına da imkan vermədilər. Yəni o bu da strategiyaydı. Qarşısını kəsə bilirdilər. Bəli, kəsə bilirdilər. Amma ikinci hissədə nə etdi? Yəni topu rəqibə verib topsuz oyuna keçdi. Topsuz oynamaq, beşli müdafiə ilə də oynamaq olar. Amma topu sən qazananda nə edəcəksən, bu önəmlidir və bu top Türkiyədə olanda bunu etməkdə çətinlik çəkdilər. Çünki yəni məsafələr çox az olduğuna görə rəqibin də o baskısından geri dönən toplara da Niderlandlı futbolçular sahib oldular. Düz əməlli, belə deyək, əks hücumlar təşkil edə bilmədilər. Əks hücumlar, yəni meydanda mən dünənki bizim efirimizdə də, yəni bunu qeyd etmişdim CBC Sportdakı verilişdə də, yəni Hakan Çalhanoğlunun və bəzi futbolçuların ikinci hissə sifətlərində narahatlıq var idi. Yəni sanki onlar istəyirdilər ki, ilk hissədəki oyun tempini sonra 70-ci dəqiqəyə kimi ən azı davam etdirmək olardı. Amma bu strategiya bütün oyunçuların planlarını pozdu. Topa sahib ola bilmədilər. Avstriya ilə oyunda sən bu oyun anlayışına üstünlük verə bilərsən. Avstriyanın oyunçu profilləri, epizodları boşa verə bilər. Amma Niderlandda keyfiyyət fərqi öz sözünü deyir. Yəni bu fərqi də dünənki, yəni 2 qolda da şahid olduq. Hətta ondan əvvəlki epizod bir neçə də qol gəlirəm deyirdi. Artıq müəyyən işarələr verilirdi. Bəli, verilirdi. Yəni bunu görə-görə, yəni müəyyən bir dəyişiklik edib, yəni artıq Niderland mərkəz müdafiəsini yarım müdafiənin mərkəzinə doğru çəkərək, yəni oyunu artıq 40 metrlikdə oynamağa başladı. Yəni təsəvvür edin 40 metrlikdə 10 nəfər Niderlandlı futbolçular hücumların təşkilində iştirak edir və Türkiyədə ancaq qazanan topu uzun ötürmələr, müdafiə arxasına atılan ötürmələrdən Barış Alper Yılmaz'a müəyyən imkanlar yaratmağa çalışsa da o da tək başına idi. O da tək başına, yəni Arda Gülər də yəni mənim necə deyərlər bir çox yazığım gəldi belə deyim. Yəni nə baxımdan çünki buna verilən tapşırığı yerinə yetirmədə çətinlik çəkmədi. Amma qazandığı topu başını qaldırıb baxanda gördü hücumda çoxalma baxımından problem ötürmə var. Ötürmə vermək adam yoxdur. İkinci hissədə ən ciddi problem o oldu. Və nəticə itibarilə sənin hücum potensialını bu taktiki anlayış aşağı saldı və yekunda da 2-1 geriyə düşdükdən sonra artıq o dəyişikliklər eləməyə iki hücumçu salmaq çentosunu. Bəli, Okay yox. Yəni Okay yoxuşlu ilə bayaq verilişdən öncə sənlə danışdıq, belə Okay yoxuşlu adına toxunuzdunuz siz. Deməli Okay yoxuşlu, yəni mən şəxsən bu oyunda onu gözləyirdim. Yəni Salih Özcan yerinə Okay yoxuşlunu nəyə görə? Yəni şampionshipdə oynasa belə mütəmadi forma geyən, davamlı tonusda olan, tempdə olan bir oyunçudur. Onun oynamağı daha yaxşı olardı. Yəni hündür boy, daha sürətli. Və şampionshipdə də necə oyunun getdiyi, necə mübarizənin getdiyini yaxşı bilir. Bəli, yaxşı bilirdi. Yəni bu baxımdan bu anlayışa da, yəni bu dəyişikliyi eləyə bilərdi. Biraz çünki Okay yoxuşlu Avstriya ilə oyundan sonra da daxil olduqdan yəni gördüyü işlər də ortadaydı. Müəyyən epizodların, hücumların kəsilməsində də rol oynayırdı. Yəni Montella'ya məncə bu mübarizədə yəni çox önəmli bir şans idi. İngiltərəyə yarım finalla üz-üzə gəlsəydi, mən İngiltərənin də bu coşku ilə, bu psixoloji, bu sinerji ilə keçmə imkanı ola bilərdi. Yəni bir final görsənə bilərdi. Amma Montella Senior Montella sağ olsun, necə deyərlər, türkülərin bütün arzularını ürəyində qoydu desək yanılmarıq. Bəli, ötən gün məşqçilərin mübarizəsində Kuman güclü idi. Çünki elə ilk hissə bitən kimi fasilə zamanı dəyişiklik etdi, çox düzgün dəyişiklik oldu. Sanki Avstriya ilə maçda
nə baş verdiyini çox gözəl təhlil etmişdi və bilirdi ki, türklər yenə geri çəkiləcəklər, yenə top rəqibdə olacaq. Weghorst-u bıraxdı və Weghorst həqiqətən də baş ağrı ola bildi Türkiyə millisinin müdafiəçilərinə. Bizə necədir? Bəli. Burada Depay hücumda, hücum xəttində yer alanda Depaya gələn toplar, yəni qalırdı Türkiyənin mərkəz müdafiəçilərinin, yəni çox arxası dönük oynaya bilmirdi. Yəni biri var arxası qapıya dönük oynayanda o profilli oyunçular topu saxlayır, özündə saxlayır və cinah oyunçularının da hücuma qoşulmasına məyən bəli imkanlar yaradır. Amma bunu, yəni Weghorst dünən etdi. Weghorst oyuna daxil olduqdan sonra həm top saxladı, həm iki oyunçunu öz üzərinə çəkdi. Bəli. Nəticədə boş koridorlar da, imkanlar da yarandı. Məsələn, Depay sağa çəkiləndən sonra bəzi məqamlarda solda oynadı, daha çox sərbəst oynadı. Yəni sərbəstlik verdi ona, yəni Kuman ikinci hissədə. O da Qakboya o qaçışlarla, o koridorlar yaradaraq Qakboya da imkanlar yaratdılar, boşlamaları yaratdılar. Sağ cinahda Dumfries-ə də kifayət qədər imkan yaradıldı. Bəli, bəli Dumfries-ə də imkan yarandı. Nəticə itibarilə, yəni Türkiyə, yəni müdafiə olunmaq, yəni bugün müdafiə olunmaq önəmli bir şeydir. Amma etiraf edək ki, topsuz oyunda bugün bir-iki klubun və yaxud da yəni, klub səviyyəsində eyni zamanda yığmanın adını çəkə bilərik ki, onlar topsuz oyunda daha yaxşı təsir bağışlayırlar, o istədiyi nəticəni qazanırlar. Yəni topsuz oyuna hər komanda oynamağı bacarmır, bunu Türkiyə də bacarmır. Bunu dünənki qarşılaşmada bir daha şahid oldu. Yəni müdafiədə sizin sözünüzə qüvvət, müdafiə futbolu oynaya bilərsən. Amma top sənə gəldikdən sonra əks hücumları necə qurmalısan, hücumu necə davamlandırmalısan. Burada qopuqluq var idi. Bəli, bu baxımdan Türkiyə millisində problemlər var idi bu problemlər tək ötən gün yox idi. Eyni zamanda biz qonağımızın da dediyi kimi 8-də 1 final mərhələsində Avstriya ilə görüşdə də eyni problemləri gördük. Sadəcə futbolçuların ustalıq səviyyəsi öz fərqini göstərdi və Niderland yığmasının oyunçuları ötən gün daha güclü təzi göstərdilər ayıldızlara, yekunda da qələbə qazandılar. Bir qədər də oyunun son dəqiqələrindən danışaq. Əslində, Türkiyə çox həyəcanlı dəqiqələr idi və Türkiyə bu oyunda 90 dəqiqənin yekununda hətta qol vura bilərdi. Bir neçə epizodları oldu. Əlavə vaxta qədər gedə bilərdi yəni, bu oyun. Yəni, Türkiyə yığması ümumiyyətlə elə bir kollektivdir ki, yəni Türkiyə yığması avtobusa minib, futbolçular avtobusa minib, stadiondan ayrılmadan bu oyunu bitmiş saymaq olmaz. Bəli. Yəni dünənlərim hətta 2008-ci ilə də bir apardılar, bir o epizodlar qaçandan sonra bir xatırladıq o dönəmi də ki, yəni o Səmihin Xorvatiyaya son saniyələrdə vurduğu gol xatırlayırıq. Hələ Çexiya ilə oyunda bəli. Yəni bunun epizodlar yarandı, amma bu dəfə bundan əvvəlki qarşılaşmada Mert Günok ön plana çıxmışdısa, artıq Niderlandın qapısı ön plana çıxdı. Burada da sonlara doğru yəni etdiyi save-lərdən həqiqətən komandasına bəlkə də oyun 2-2 olub əlavə vaxta getsəydi indi psixoloji vəziyyət hansı yerdə olardı onu deyə bilməzdik. İndi fiziki göstərdi Türkiyədə tükənmişdi fiziki baxımından. Bəlkə də Niderland yenə də üstələyəcəkdi. Yəni bu proqnoz vermək çətindir, münəccim deyilik. Amma oyun olaraq o ruhu, o sinerjini yaradacaqlarını yəni təxmin edirdik. Yəni hər birimiz amma olmadı. Yenə də Montella yəni gecikdi. Yəni bu oyun anlayışı əslində hücumçu bu gün müasir futbolda fikir veririk ki, yəni o klassik o mərkəz hücumçusu dediyimiz oyun planına bəzi yığmalar artıq üstünlük vermir. Uzaqlaşıblar onlar. Uzaqlaşıblar. İspaniya millisini qeyd edə bilərik. Yəni 4-6-0 Almaniyanı deyə bilərik. Bəli, yəni əksər yığmalar belə oynayır. Yoxdur. Yəni çünki Almaniyada da bu Füllkrug oyuna daxil olanda, yəni görürsən ki, komandanın hücum potensialı da daha da genişlənir. Amma Havertz-dan oynayanda sanki o hücumda o boşluq hiss olunur. Eyni zamanda Türkiyədə də, yəni bu Cenk Tosun'un bəlkə də bu maçda bir-birdən sonra oyuna daxil edə bilərdin. Yəni bu 2-1-i gözləmək lazım deyildi. Yəni hesabda geri düşdükdən sonra müxtəlif cür fikirlər, müxtəlif cür fikirlər səsləndirə bilərik, amma yəni yekunda nəticə budur ki, nəticə yəni budur. Montella'nın taktiki savaşında Montella'nın oyunu oyun planını düzgün yerləşdirmişdi, əla, hər şey yerində, amma elə məqamlar var ki, futbolçular da öz sözünü artıq orada məşqçiyə deməlidirlər. Yəni bəlkə də Hakan Çalhanoğlusu, bəlkə də Kan Ayxanı, Samet Akaydını, bəlkə də hər biri deyib ki, hoca
bu sistemlə sona qədər davam edək. Yəni məğlub olsaq belə yenə ən azından rəqibi oynamağa qoymuruq və imkanlar yaradırıq. Ki həqiqətən də qoymuruq. Var idi. Bəli, imkanlar da yaradılır. Nə qədər epizod oldu hələ bir standart vəziyyətdən Arda Gülərin zərbəsi direktdən qayıtdı. Yəni imkanlar da yarandı, Barış Alperə də imkanlar yaranırdı. Yəni bunu etməli idi, etməyib. Yəni öz təbii ki məşqçi işidir. Buna da hörmətlə də yanaşmaq lazımdır, amma dünəndən etibarən artıq çox ciddi tənqid hədəfi ilə üz-üzə qalıb. Tənqid oxları bu dəqiqə Montella'nın üzərindədir. Tənqiddən elə danışdıq. Türkiyə futbolunu yaxından izləyən bir şəxs kimi, bu yığma komandanı yaxından izləyən bir şəxs kimi, siz necə fikirləşirsiniz? Montella ilə davam yoxsa tamam? Məncə Montella ilə davam edilməlidir. Çünki illərdir Türkiyə milli komandasında əsas problem bir sistemin olmamağı. Yəni göstərmirlər. Yəni İspanlarda baxırsan müəyyən bir ənənə var, sistem var. Almanlarda var, İtalyanlarda düzü bu turnirdə izləmədik. Onlarda da yəni bütün turnirlərdə o sistemin, o ənənənin şahidi oluruq, amma Türkiyədə yoxdur. Türkiyə bütün turnirlərin final mərhələsində, xüsusilə Avropa çempionatında yəni Allaha pənah qatılır, necə deyərlər. Yəni Haydi Koçumla, Vətən Millət Sakarya ilə bəzi maçlara çıxıb Fatih Terim'in dönəmində. Amma bu davamiyyəti gətirmir. Amma Montella bir sistem gətirib. Artıq, yəni hər kəsə də deyir ki, ey Türkiyə, ey Türk xalqı, mənim sistemim budur. Yəni artıq bu sistem üzərindən mən inkişaf elətdirəcəm komandaları və aşağı yaş qrupları üzrə yığma komandaları da bu sistemə uyğun oynatmağa çalışacaq. Çünki Türkiyəli mütəxəssislər var ki, hansı ki aşağı yaş üzrə yığma komandalarda çıxış edirlər. Onlara da hətta bir neçə ay öncədən bu barədə geniş danışıqlar aparılıb ki, hər bir yaş kateqoriyasında A komandanın sistemi üzərində çalışma edilsin. Doğru qərar. Məncə Montella'ya səbir göstərmək lazımdır, zaman vermək lazımdır, amma dünəndən etibarən, yəni Türkiyənin tanınıb, sayılmış, seçilən mütəxəssisləri, futbol adamları Montella'ya artıq yəni deyirlər ki, Almaniyada qoyun, gəlin, onu Türkiyəyə gətirməyin. Yəni bu çox səhv yanaşmadır. Montella necə qala bilər? Bir şərtlə qala bilər ki, yenidən hazır ki, Türkiyə Futbol Federasiyası prezidenti bilirsən, iyulun 18-də seçkilər olmalıdır. O seçkilərdə yenidən qalib gələrsə və Hamit Altıntop, yəni bu milli komandaların təşkili bilirik ki, Hamit Altıntop səlahiyyətli şəxsdir. Yəni bu qalacağı, bunlar qalacağı təqdirdə Montella'nın da yəni işinə davam edəcəyini düşünürəm. Amma bir dəyişiklik Montella'nın da o arzuladığı, başladığı, yəni o strategiyanın üzərindən qalın çarpaz xətt çəkəcək deyə düşünürəm bunda belə. Mən sizlə tamamilə razıyam. Mən də belə fikirləşirəm ki, Montella ilə davam etmək lazımdır. Və əslində bu doğru qərar olardı, amma Montella da öz sistemi üzərində işləməlidir. İşləməlidir. Çünki bəli, bu bəli, Avropa sözsüz. Çempionatı sözsüz. Göstərdi ki, yaxşılığa doğru müəyyən bir irəliləyiş var, təkan var, amma daha təcrübəli, ustalıq səviyyəsi nisbətən daha güclü olan komandalarla qarşı oyunda həmin o müdafiə futbolunun ardını gətirmək lazımdır. Müdafiə futbolu oynamaq gözəldir, amma rəqibin o irəli gəlməsindən, o zonalarından istifadə etmək lazımdır. Bəli. Bu məqamları da əslində düzəltsələr, hesab edirəm ki, Türkiyə millisi uğur qazana bilər. Və onlar bu yarışda əslində İstər ötən gün Niderland yığmasına, istərsə də yarın finala yüksələcəkləri təqdirdə İngiltərə millisinə belə düşünürəm ki, qalib gələ bilərdilər. Sadəcə müəyyən kiçik bir detallar, bəzi faktorlar çatmadı. Təəssüf, növbəti yarışlarda uğurlar arzu edək Türkiyə millisinə. Ümid edək ki, onlar qarşıdan gələn dünya çempionatında iştirak edəcəklər və daha yaxşı nəticəyə imza atacaqlar. Niderland-Türkiyə qarşılaşması barədə geniş bir fikir mübadiləsi apardıq qonağımızla, əziz tamaşaçılar. Və ötən gün 4-1 final mərhələsinin digər oyunu barədə danışaq. İngiltərə və İsveçrə yığmaları arasında mübarizədə İlçin bəy penaltilər seriyası oldu. Penaltilərdə... Lotereyada. Bəli, bəxt amili. Son dönəmlərdə artıq bunun üzərində də çalışırlar komandalar. Təbii. Yəni nə qədər desək lotereyada və s. Yəni bunun üzərində də çalışmalar. Yəni hiss olunur ki, İngilislər də yəni bunun üzərində çalışıblar. Və elə Pickford'a da demişdilər. Bəli, bəli. Ona işarə vermişdilər ki, filan oyunçu
bu nöqtəyə vura bilər. Elə həmin o işarələrdən biri də kömək elədi ki, Akanjinin topunu qaytardı. Səhv eləmirəmsə, su qablarının üzərində hansı oyunçu hansı cinaha verilir. Su qablarının üzərində olur, bəzi xüsusi kağız parçasının üzərində yazılır. Üzərində. Və İsveçrə həqiqətən bu turnirdə çempionata rəng qatan komandalardan biri oldu. Bəli. Özünə xas oyun planı, strategiyası, futbolu ən azından çirkinləşdirməyən bir plana sahib olduğunu şahid oldu. Murat yaxın, yəni illərdir bu iş üzərində çox önəmli nəticələr qazanmaqdadır. Çalışır, bəli. Bəli, dünya çempionatının final mərhələsində məncə biz daha fərqli bir İsveçrə millisi izləyəcəyik. İnşallah vəsiqə qazansa o dönəmdə sağlıq olsun, izləyəcəyik. Amma mən bayaq da qeyd etdim sizinlə veriliş öncəsi. Mən İsveçrəni Bayer Leverkusen komandasına bənzədirəm. Sistem olaraq, oyun olaraq, rəqib edilən baskı olaraq geri dönəm topları qazanmaq adına düzdür. Leverkusen-dən 1-2 cəhətdən geri qalır. O topu qazanıb sürətli oynamaq baxımından dünənlərin bilmirəm, bəlkə də ingilislərə qarşı oyunda bundan çəkindilər. Amma hansı ki İtaliyaya qarşı o hücum fazasındakı o fərqlilikləri biz bu maçda görmədik. Bir, iki dəfə gəldilər və onun biri qolla nəticələndi. Yəni, bəlkə də tam fərqli köklənsəydilər. O 1-0-dan sonra, yəni, ingilislər bu turnirdə çox önəmli bir məsələni qeyd edək ki, yəni, buraxdıqları qola tez reaksiya verirlər və son dəqiqələrdə olsa belə qol vurmağı bacarırlar. Bu İsveçrə bəlkə də qol vurduqdan sonra bir 10 dəqiqə, 15 dəqiqə o nəticəni qoruyub saxlaya bilsəydi, o sonlara doğru tam fərqli, yəni imkanlar da yarada bilərdi özünə, çünki İngiltərənin artıq ön sahədə baskı etməsi ilə geridə boşluqlar yaranacaqdı və bundan Embolo və s. bunlardan çox ciddi şəkildə fərqlənəcək. Vargası niyə oyundan tez aldı? Yəni Vargası məsələn qalsaydı, o da çox önəmlidir hücum fazasında. Amma dəyişikliklər müəyyən mənada tutmadı deyək, yəni hücum xəttində. Alınmadı və oyunun əvvəlində də hiss olunurdu ki, İsveçrəlilər rəqibdən çəkinirlər. Bəli, ad olaraq İngiltərə. Yəni biri var qarşında İngiltərə, ad olaraq istər istəməz oyunçular görsən o səviyyə deyil, amma ad səni müəyyən mənada biraz fərqli şəkildə təsir göstərir. Məsələn, İngiltərədə bugün ingilis azarkeşlərinin mən əminliklə söyləyirəm, İngiltərədə yeyib sorğu keçirsək, 50% deyəcək ki, bu oyun anlayışını istəmirik. 8-də 1-də məğlub olaq, amma bizə xas o futbolu oynayaq. Britaniya futbolunu oynayaq. Bugün də Southgate məhz tənqid hədəfinə tuş gəlməsinin əsas səbəblərindən də biri budur. Yəni, İngilisdə adam amma nəticə qazandırır. Son 2 Avropa çempionatının ən azından birində finalda məğlub oldu, birində yarım finalda da, finalında bir addımlığındadır. Və böyük ehtimalla çıxacaq əslində. Bəli, böyük ehtimalla da yəni görünən olur ki, çıxacaq. Bu Niderland millisinə məncə onlar elə yəni bu tip futbolla qalib gələcəklər. Bəli, yəni o niyə o tənqidlərlə üz-üzə qalıb mən anlamış deyiləm. Amma yenə də hər ölkənin özünə xas futbol ənənəsi, futbol düşüncəsi var. İllərdən gələn, 10 illiklər, hətta 50 illiklər, 60 illiklərdir deyək. Yəni bu ingilislərdə bu var. Bəlkə də ona görə Southgate-a qarşı belə biraz fərqli formada yanaşırlar, amma nəticə istəyirsə, tarixdə nəticə qalır. Nəticə qalır. 3 il əvvəl Avropa Çempionatının finalında penaltilər seriyasında İtaliyaya uduzdular. Həmin vaxt əslində İngiltərə millisi daha rəngarəng, daha maraqlı oyun nümayiş etdirirdi. Bugün oyun baxımından suallar çoxdur, amma hələ ki nəticə verir. Nəticə verir və verilişimizdə vaxt artıq yekunlaşmaq üzrədir Elçin bəy. İstərdim ki, qısaca da olsa yarımfinal cütləri barədə fikirlərinizi bölüşəsiniz. Bir tərəfdə İspaniya və Fransa yığmaları bu turnirin favoritləridir. Digər tərəfdə İngiltərə millisidir. Yarış ərəfəsində favorit idi. İndi bir qədər imkanları daha aşağı qiymətləndirilir. İngiltərə millisi Niderland seçməsi ilə oynayacaq. Nə deyirsiniz? Turnir başlayanda yığma olaraq səviyyələri təbii ki, üstündür. Fransa, İngiltərə çox ciddi tənqid olunurdular, amma artıq yarım finaldadılar. Fransa qrup mərhələsində, yəni bir qol vurub və s. Dəsən, o da 11 metrli zərbədən. Digər qollar avtogol idi. Avtogol idi, bəli. Yəni, gəlib bura qədər çıxıbsa, yəni deməli, bu turniri oynamağı bacarırlar. Yəni, burada strategiya da çox önəmlidir. İspaniyada əsas heyət üzvlərindən bir neçəsi yoxdur. Bu ciddi təsir göstərəcək. Yəni, bütün bunlara baxmayaraq, mən yenə düşünürəm, digər tərəfdə də Niderlandın o sürətli oyun qarşısında müdafiəsində çox ciddi boşluqlar yaranır. Mən İngiltərə-Fransa finalını, yəni təxmin edirəm, amma
İspanların o göz oxşayan, daha futbol oynamağa can atan, futbol oynadıkları futboldan zövq alan İspanları da izləmək istərim. Amma Fransanın bu strategiyasının planını görəndə biraz məncə, düşünürəm. Məncə, razıyam mən sizlə. Məncə, bu Fransa İspanyanın oyun planını alt-üst edə bilər. Və onların o cinah müdafiəçiləri bir tərəfdə Hernandez, digər tərəfdə Koundé. Onlar həmin o qarşı salınmaz Williams-la Yamalı belə deyək, qarşıları kəsə bilərlər, bloklaya bilərlər. Və digər tərəfdə də, digər yarım final gücündə də İngiltərəni finala daha yaxın görürsünüz. Bəli, İngiltərəni. Bəli, tamaşaçılar, həqiqətən də çox gözəl, çox maraqlı düşünürəm ki, yarım final qarşılaşmaları bizi gözləyir. Qeyd etmək lazımdır ki, əvvəlcə iyulun 9-unda İspaniya və Fransa yığmaları qarşılaşacaqlar Münhendə Allianz Arenada. Növbəti gün isə iyulun 10-unda Niderland və İngiltərə seçmələri Dortmundda Signal Iduna Parkda münasibətləri aydınlığa gətirəcəklər və ikinci finalçını müəyyənləşdirəcəklər. Artıq vaxtımız tamam olur. Hörmətli tamaşaçılar, bir daha xatırladım. Bugünkü buraxılışımızın qonağı tanınmış idman jurnalisti Elçin Cəfərov idi. Elçin bəyə gəldiyiniz üçün sizə təşəkkür edirəm. Mən də təşəkkür edirəm və sizə də uğurlar arz edirəm. Hörmətli tamaşaçılar, mən isə sizinlə bugünlük sağollaşıram. Sağ olun, salamat qalın.